da polisiyelerle Super Meat Boy oynayırıq. Super Meat Boy oyunu axırına qədər gedəcəyik, yəni axırına qədər çıxacaq oyunu. Ah, uşaqlar. Uşaqlar, bu arada mən 1-2-1 oynadım, yəni 1-2 dənə oynadım ki, örgəşim. Amma senin gözünün qabanda da oynayacağım, deqam. Bildim. O gördüğünüzde onu hiç sevmirdiler. Sadece olarak o şap beyinli olan gelir bunu sevgilisini kaçırdı. Bu da sevgilisinin arkasına düşür. Onu kurtarmaqdan özü. The Forest. Aha gördüm ki bu kırmızılar mən oynadıklarımdır. Gene kaçırdı. Oha, şüş. Hayır. Orada ne silahı? Ha ne? Aha. En çetin yer. Bura bayağı çetin bir tek. Bala paşam. Oha. Abi bir git be. Sen orada ne tür düştün ha? Ah be. Bizimki ne tür? Sokak düşmüşüz. Oha çuş evi senin ama harf kuruldu. Gelber de bu seriyanın baktım 10 ile 20 dakika arası olacak. Hoppa. Evet uşaklar. Cemali. Oo. Cemal böyle. Fuş ben oradan oraya nefret keçeyim. Oo ölme şeyler değil. Gri. Aa, opa. Defterim. Bizimki hüyası peşim. Aha, onun kaşlarına bak. Senin gözünün bebe gül. Bebe, bebeğinin bebe gül ne demek? De bu şey olur. Kış. Allah. Geri zekalı. Keser, keçdiyim yerdə kesemiyorum. Evet. Sən oradan nə tərk düşdün? Geri zekalı. Abi. Şüş. Sən abi. Sən bu yerdə nə tərk düşdün? Abi. Uy böyle bu Agarion'dan da pis değil ya. Yo Agarion yandı hiç olmazsa biraz yakışa da. Profil daha pis çıktı. Allah bana. Gitmir. Senin gözünün bebeğin. Bebeğinle kulak. Abi bir gittim be. Bir gittim abi. Allah falan. Şu an şoktayım. Bu arada bir bu oyunu oynayamadığıma göre de ki ayrı bir oyun var ona göre de şoktayım. Bilmem bazılarını bilip Vartali adında oyun var. O oyunda bayağı bir direşirəm. Bayağı ne tarz çıkmıştım hemen.
Mən nə tərs çıxmışdım bura. Nə get. Allah bağlanı versin, bu nə? Üf, bu nə idi? Aaaa! Abi! Nam nam. Get düş, get! Get amına qulduğumun oros bu! Tipsiz. Aha get top var, get. Get top var orada, get orada, get gir. Geçir sana var. Ay bala, oyun temiz psikolojik de ya. Fuck you. Get. Gel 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 orada, get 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 get. Get top var orada, get. Gel get get get. Abi. Oy abi. Ah sonunda. Sonunda mı? Oy da. Gerizekalı, gerizekalı anlamadığımın. Həqiqətən oyun məni psix elədi. İlk videodur, ilk videodur. Ücək məni oyun psix elədi. Amına qodur. Bəcət. Bəcət. Pox var, get. Get. Ah. Pox var, hep pox var. Gən, gən, gən. Ah. Oh, sağma deyirsin. Yəni, gən, gən, gən. Ah. Gən, istəsən getməsə, ha. İstəməsən gedər, istəsən getməz. Mit sənin var yoxun. Neyiz? 18 yatdı. Na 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 na. Na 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 na. Hər əşəklər, bu bölüm burdan burada qaldıq. Gələn bölüm inşallah buradan başlayaraq davam edəyərik. Bu bölüm məni dəhşət psix elədi. Mənə deyirsən, nə qızıysam? Al. Burada qaldıq uşaqlar. Sağ olun, salamat qalın, özünüzə də yaxşı baxın. Oyuncu məni əsəbləşdirdi. Dilim damağımda qurdu. Amma, hər nəysə. Uşaqlar, bu videoda bugün bu qədər. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Bu arada uşaqlar, kanalıma abunə olmaq yadınızdan çıxmasın. Bir də uşaqlar, bəyəndinizsə bəyənmə, bəyənmədiyisəniz oynayandakı düyməyə baxa bilərsiniz. Oğul uşaqlar, sağ olun, salamat qalın. Bir də deyirəm, özünüzə yaxşı baxın. Hələlik, bay bay. Bu arada abunə olun.